Avqustun 12-də Bakı taksi xidməti məhdud məsuliyyətli cəmiyyəti 6 nəfər müştəri salonu olan, müasir standartlara cavab verən TX modellə yeni 100 ədəd London taksisini Azərbaycanə gətirib. Qanal 8 xəbər verir ki, Britaniya səfirliyinin müvəqqəti işlər vəkili Filip Barkley Bakı taksi xidməti MMC-nin baş direktoru Fuad Əliyev ilə yeni London taksilərinin istifadəsi üçün tərəfdaşlıq müqaviləsi imzalayıb. Müqavilə imzalandıqdan sonra Filip Barkley bunlara deyib: "Britaniya səfirliyində mümkün qədər ətraf mühitə ziyan vurmamaq çalışırıq. Hamımız karbon və digər çəklləndirici qazların tullantılarını azaltmalıyıq. Benzin mühərriklərindən çıxan karbon emissiyaları qlobal istiləşməyə səbəb olur ki, bu da dünyamızı daha da istiləndirəcək və quraqlıq da nəticələndirəcək və həyat tərzimizə təhdiddir. Bakıda elektrik enerjisi ilə çalışan yeni taksilər Azərbaycanın ətraf mühitini qoruyur. İndi görüşlərə gedərkən ekoloji cəhətdən təmiz nəqliyyat vasitələrindən istifadə edəcəyimizə məmnunam. Yeni taksilərdə həm sürücülər, həm də sərnişinlər üçün tam təhlükəsiz və rahat şərait təmin olunub. TX modellə yeni taksinin bir sıra üstünlükləri var. Belə ki, bu model taksilər yanacaq əvəzinə elektriklə işləyir. Avtomobillər həm ev şəraitində, həm də xüsusi quraşdırılmış məntəqələrdə cərəyanla təmin oluna bilər. Smart konfiqurasiyalı avtomobil 130 kilometrə qədər sırf elektriklə çalışır. Sonra rejimin dəyişməsi mümkündür. Bu isə ətraf mühitə və ekologiyaya ziyanın sıfıra endirilməsi deməkdir. Avtomobillərdə USB portlar, Wi-Fi və GPS quraşdırılıb. Sürücü ilə sərnişin arasında əlaqəni minimuma endirmək üçün şüşə ara kəsmə mövcuddur. Bu isə pandemiya dövründə təcrid və sosial məsafə baxımından da olduqca əlverişlidir. Avtomobil fiziki əngellilər üçün rampda təchiz edilib. Bu taksilərdə ödənişi post terminal vasitəsilə də həyata keçirmək mümkün olacaq.